Gədəbəydə xüsusi karantin rejimi ilə bağlı tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan YPX AZA verilən məlumata görə, xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət etmək məqsədi ilə Gədəbəy rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində xidmət apararaq, sakinlər arasında profilaktiki tədbirlər həyata keçirərək, mümkün qədər evdə qalmağı, zəruri hallarda evdən çıxdıqda isə tibbi maska, əlcəkdən istifadə etməyi, dezinfeksiya edici vasitələrdən istifadə etməyi tövsiyə ediblər. Bundan başqa rayon ərazisində mütəmadi olaraq aparılan reydlər zamanı xüsusi karantin rejiminin tələblərini pozan şəxslər aşkarlanaraq barəsində müvafiq qanunlara uyğun olaraq tədbirlər görülüb. Sizlərində hərəkət eləmək üçün deyil. Bu da mənim. Bildim ay vaxtında. Ay sürücü. Mən hər gün ona izah şey ala bilmirəm bax. Hər gün sizin rayonda nə gəlsin? Belə ki, araşdırmalar zamanı 157 sakin İnzibati Xətalar Məcəlləsinin 211-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə cərimə ediliblər. Əlavə olaraq 4 şəxs barəsində rayon məhkəməsinin qərarı ilə inzibati həbs seçilib.